görür. Allah bizi yerin əşrəfi görür, biz özümüzü dərk eləmirik. Bu bizim özümüz günahımızı, qıtlığı insan özü yaradır. Və pulunda enerjisi vardır. Pulun enerjisi nədir? Dəmi dəm gətirir, qəmi qəm gətirir. İnsan necə fikirləşir, elə də yaşayır. Baxın, görün, kesin Azərbaycanın küçələrinə, küçələrə baxın, görün, insanlar varlı adamlara düşmən kimi baxırlar. Varlı adamlara düşmən kimi baxmaq lazımdır. Axı nurdan çıxan bütün zərrələr bərabərdir. Varlı adam bizim iş yeri yaradır, o bizə pul verir, o işi yaradır. Demək, biz insanları hamımızı sevməliyik. Çünki nurdan çıxan bütün zərrələr bərabər. Qıtlığı insanın özü yaradır. Yoxsa kasıblığı yaradan insanın özüdür. Tənbəllikdir deyək. Onda belə başa düşülür ki, kainata ötürülən mesaj sözü doğrudur. Bəli, və ikinci bir səmtdən hər bir insan 8 rəqəmidir. 8 rəqəm. Pulun kodu 8-dir. Pulun kodu 8-dir. Düzdür, mən astrologiyanı, numerologiyanı qəbul eləmirəm, amma mən başqa nöqteyi nəzərindən deyirəm. Baxın, Allah bizə əşat damarından yaxındır. Və eyni vaxtda da bizim yerdə bir dostumuz var. Kimdir? O da Allahdır. Biz Allahın içindəyik, Allah bizim içimizdədir. Biz 8 rəqəmiyik. Hər birimiz. Demək, pul hardan gəlir? Allahdan gəlir. Və bizdə 3 hissəyik. Ruhdur, candır, bədəndir. Demək, pulun kodu 888-dir. Biri ruhdur, biri canlı, biri bədənli. Bizim hər anda da 888 Allaha bağlıdır. Biz dönüş yerimiz ora getməmişdən qabaq, o bizim içimizdədir. Bəs insanlar necə eləsin ki, daimi pul enerjisi ilə təmasda olsunlar, o enerjini qorusunlar və onlara pul gəlsin? Allahla rabitəmiz güclü olmalıdır, biz özümüzü varlı hiss eləməliyik. Biz qıtlığa qoymalıyıq bir səmtə, biz özümüz varlığıq. Hər şey düşüncəyə bağlı. Hər şey düşüncə, insan necə fikirləşir, elə də yaşayır. Qızıl gülə baxan insan, orada kimsə orada tikan görür, kimsə orada qızıl görür. Mən bütün gün qızıl gülün çayını içirəm. Bu nə deməkdir? Deyəndə mən qızıl gül çay içirəm, mən deyirəm, sənin işin gücün yoxdur. Aynı biz bunlara nə deyək? Çünki insan necə fikirləşir, elə də yaşayır. Bizim atalar sözümüz çox gözəldir. Əsl parapsixoloq bizim nənələrimiz, babalarımızdır. Çünki deyir, dəmi dəm gətirir, qəmi qəm gətirir. Pul da onun kimi. Demək, pul kimi sevir? Pul onu sevir ki, insan ona qadirdir. Və bizim damarımızda qan olmasa, biz hərəkət eləyə bilərik, qan az olsa şumuzu itirəcəyik də. Biz ağlımızı itir. Demək, pulunda bizim pulumuz nə qədər çox olsa, o qədər yaxşıdır. Amma bu o demək deyil, biz pul xəstəsi olmalıyıq. Biz eyni vaxtda həm maddi, həm mənəvi. Eyni vaxtda Allaha dərk eləməliyik, dinlə məşğul olmalıyıq, eyni vaxtda da pul qazanmalıyıq. Amma nə qədər pulumuz çox olsa, o qədər yaxşıdır. O kim ki deyir, pul əlçəşidir, birinci onlar sadəcə olaraq enerjini başa düşmürlər və onlar negativi yayırlar insanlar arasında.